kanalımıza müraciət edən Reyna Quliyev adlı şəxsin səsləndirdiyi iddialar olduqca ciddi idi. Beləki vətəndaşın sözlərinə görə özünü Daxili İşlər Nazirliyinin əməkdaşı kimi təqdim edən Şahid Bayramov ona qarşı dələduzluq edərək maşınını əlindən alıb və satıb. Demək, keçən il 2022-ci ilin avqust ayında Bayramov Şahid Şahin oğlu mənə yaxınlaşdı, məndən dediyinə görə ciddi niyyətlə evlənmək niyyəti ilə mənə yaxınlaşdı, tanış oldu. Sonra biz tanışdıq əsasında mən qərar verdim ki, bu o insan deyil də, yəni bu o, hiss elədim ki, bu insan yalançı insana oxşuyur ə amma ə, yəni evlilik barəsi mən buna inanmadım və ə, biz ə, tanış kimi, dost kimi Rentokar şirkətinin mənə dedi və Rentokarda otururdu. Rentokar orada mənə canlı danışırdı, inandırırdı ki, əni, bu Rentokar bunundur da. Ə, demək, Xəlil Plazanın ə, içində yerləşir. Şakir Şakir restoranı ilə yəni, üzbəslə Xəlil Plaza var. Nərmanov rayonunda. Orda Xəlil Plazanın içindəki Rentokarda Qoran müdürü kimi, sahibi kimi özünü tanıtdı. Gətirirdi mənim qapımdan ağzına rəncir oy verləri, Galinvagenləri 22 33 saxlayırdı. Yəni inandırırdı ki, bu biznesməndidəm və bu adla mənim də öz maşınım var idi, avtomobilim. Demək Hyundai Tucson 99 SS 199 dövlət nişanlı avtomobilim idi və mən dedim ki, Range Rover almaq istəyirəm. Evlilik tam alınmadı. O deməkdir ki, yəni, mən maşın ala bilmərəm bu insanın. Mən bu insana dedim ki, mən Range Rover almaq istəyirəm və dedim ki, mən Amerikadan gətirirəm Range Rover-ı. Mən buna maşınımı rentakar adıyla, kirayə adıyla verdim ki, ayına 2500 versin və maşın gələənə qədər yavaş-yavaş ödəyirəm bunu. Və rentakara verəndə bu insan məndən general davrıns istədi. Mən dedim ki, niyə prosoy davrını verməyim də? Dedi ki, prosoy davrınısa mən maşını icarəyə verə bilmərəm. Gərək generalini verəsiz ki, mən onu icarəyə verə bilim də. Yəni başqasına sürmə icazəsi. Mən də inandım, razılaşdım və bütün bu danışdıqlarımın sübutu hamısı əlimdədir. Yazışmalar, özünün video görüntüsü, yəni hamsa Ha, də mən də buna general davanos verdim. General davanos verəndən sonra bu insan mənim ə, maşınımı götürüb sərzi satıb başqasına. Maşını bir nəfərə, nömrəni bir nəfərə. Və mən bunu necə öyrənmişəm? Mənim telefonumda mobil ə, proqram var. Ora gəlirdə nömrəyə bağlı bildirişlər. Və orada mən gördüm ki, maşınım, mənim maşınımın nömrəsi 99 SS 199 dövlət nömrə nişanlı ə, Opel Astra-nın üstündədir. Deməli, nömrəni bir nəfərə satıb, maşını bir nəfər. Bunlar 3 fərdlər, talib anar və Bayramov Şahid Şahin oğlu. Bu günə qədər mən bütün müvafiq orqanlara müraciət etsəm də heç bir orqan bu işə yaxınlaşmayıb. Və baxmayaraq ki, mən bu insana çağırdım evimə, evimdə sual-cavab elədim, bütün etirafları bu insan dili ilə eləyib. Bu video görüntüsü halında da məndə mə, ə, mövcuddur. Orda etiraf edir ki, sən maşını mənə satmağa verməmişdin, mə, mənə renta kara vermişdin. Mən deyirəm ki, bəs sən niyə maşını satdın? O da deyir ki, mənim pula ehtiyacım vardı, satdım. Yəni bu qədər insan açıq etiraf eləyir və onun da qarşısında heç, heç bir heç bir necə deyim, müdafiq orqan bu işlə məşğul olmuyor. Sizdən çox xahiş edirəm, mənim işimlə məşğul olasınız. 3 nəfər qrupa və şəkildə məni bir-birləşdiriblər, mənə aldadıblar və Rentakarın da burada olduğunu düşünürəm. Çünki bu insan dəfələrlə Rentakarda oturub, oranın sahibi kiməmə video görüntülən danışıb, gözümün qabağında icazə kağızları yazıb bütün ə, hər bir maşına, orada olan maşınlara icazə kağızını bu insan yaza bilirdi. Sonradan mən getdim araşdırmaya. Rəyən adlı şəxsdi, dedi ki, mən buranın sahibiyəm, mənəm. Burada şahid bizim müştərimizdir. O bizim burada işləmir, amma məndə salverdim o zaman bu necə 5 dənə maşına icazə kağızı yazırdı. Başqalarına maşın verə bilirdi. Gözümün qabağında başqasına da maşın göndərib, qəlim maşını da göndərib oradan icarəyə qəlim vagin maşınına. Yəni çox xahiş edirəm bu barda mənə köməklik göstərəsiniz. Son ümidim sizdə. Təşəkkür edirəm. O sübutlar da hamısı əlimdədir, hamısını göndərəcəm sizə. Şəkillərdir, mesajlardır, video görüntüdür, hamısı əlimdədir. Hansı lazımsa, necə lazımsa hamısını sizə göndərəcəm. Xahiş edirəm bu barədə mənə kömək edərsiniz. Üzür istəyirəm, ən vacib məqamı unutdum. Sənədlərin içində mövcuddur sübut şəklində. Yəni boş söz deyil. Orda bantizm, mənim o insana inanmağımın səbəbi, pul verməyimin səbəbi mənə göndərdiyi saxta sənəddir mənə Range Rover markalı avtomobil gəlir, artıq yoldadır deyə hamısını göndərmişəm. Sə baxarsan otomobilsa. Bir də ki bu insan ə, bir də ən əsası mənə biznesmen polis əməkdaşı kimi özünü təqdim elədiyinə görə mən bu insana daha çox inanmışam. Çünki düşünmüşəm ki, polis orqanında işləyən bir insan heç vaxt mənə yalan danışmaz. Çünki mən hansısa bir orqan müvafiq orqana şikayət eləsəm onun üçün ciddi problem ola bilər. Yəni mənim bu insana sırf inanmağımın məqsədi budur. Baxmıyaraq ki, bu qədər ə, yalan danışıb, polis adından istifadə edib, ə, ondan sonra yalan danışıb biznesmen kimi özünü ə, şey elib konkret sur is ətimarımdan suyu istifadə edib məni dolandırıb bu insan. Amma ona baxmayaraq bir il keçib hələ də mən şikayətimə baxılmadı və mən mənə dəymişciyanı geri qaytara bilmirəm və və ya, və ya avtomobilimi geri qaytara bilmirəm. Xahiş edirəm bu fərdi məhkəməlik qəssəsiz Xanımış kimi sözlərinə görə Şahid Bayramov onun adına gətirilməli ulan maşının sənədlərini də saxtalaşdırıb digər şəxsə satıb. Şahid Bayramovla söhbətini lentə alan Reyna xanım səsiyasını da bizə təqdim etdi. Aydın olur ki, Şahid Bayramov tələduzluq yolu ilə Reyna Quliyevana aldatdığını boynuna alıb. Şahid məsələn həqiqətə and verir, öyrədilir ana bacı, yoxsa düz danışasan? Düz danışam. Düz danışam. Mənim <laughs> <laughs> <Hansı maşınımdır? gülüyor> <laughs> maşınım da çatmır. Qorum satma maşına görə. Hazır maşın. Orange yoxdur, bax görə bağ görsən başqa bir yalan danışır. Şah et o maşın yoxdur. İndi bax. Mənə o onu şeyləmə de. Bax sənə bir söz deyim. <laughs> Yenə deyirəm. Qaça balanda. Tomat çörək kəsmişdir. Oğul da indi sən mənə atdı, sən mənə qorradan. Amma mən günahkar olmaq istəmirəm. Sən köpək balan var. Mən onu sənə həsrət qoymaq istəmirəm. Başa düşüşdə. Gəl mənim bu insafımdan istifadə elə. Gəl mənə heç olmasa bunun nə olub-olub. Bundan sonra mənə yalan danışma. Çünki mən sən azdan çoxdan məni bilirsən. Mən anamın qəbrinə and dişdimsə, əsla geric dönüşü olmayan yollara gedəcəm. Məni buna vardar eləmə. Biz tonla çörək kəsmişik. İnsansan, cavansan, oğulda indi insanlıq halı olur. Mən mənə bundan sonra nə elə biləsən, nə şey satsan mən maşını. 30 min. 33 minə. Mənim maşınım 33 minədir. Şəhər 30 min. nə səliksən? Şəhər mənim maşınım 33 min deyil. Matda. O elədir də qiyməti. Nə edəsən, sürün maşını. Yaxşı, nə nəyis? isə satmısan. İndi sən öz maşını mənə verirsən. Mən verməm. Hansını verirsən? Hansını sən? so fırığı var fırın belədir. Hə. Verirsən, atma keçirsən. Nə bax keçirsən şə. Yəni faq məna fırın fırın birinci gün. Yo onu, onu keçirməm də. 5 cəlb 5 keçirəm onu. Yo 55 bir satma. Onu o da yalan da. Hə onu satmamışam. Satmamışam. Mən də dedim tezdən gedirik görüm parta atam görə. O da o zaman. Yo yo həqiqətən. O 5 motordu düzdür? Mən 5 motor edirəm. Salam olsunsa dəyməsün sensə. Nə dəyməsün. Və yaxşı, o, kafe pəncərənə az tüküb olmursan. Bəs yaxşı, sən mənim o aldığım 20 min pulu nə edirəm? 12 20 manatı. 5000 götürəm. Hə, aytdım. Versən, hə, verə, bəli, mən razıyəm. Sən gəsim o danışaq. Hə. Sən demədən hə. verirəm. Bəli, desən ki, sənə 10 min pul verərəm. götürəsən, bəli, yərsən. Mənə yalan danışma. Mənə eliyəcəyin şeyi elə. Hə. Orada sana, dedim, mən orada oyunxu. Mən sənə nə dedim? Sən mən maşını satmısan. Sən mən Rencovdə toyuq. 16-cı keçir. Deyirsən, deyin əlvin üstündə olduğu gündənəki Rencovdə toyuq. Onda aksiyona çıxartdım, satdım. Düzdürmü kişi Hı. kimi? Hə? Bu da yoxdur, hə? Düzdür, düz. Baraqlar satdım mən. Satdım da oynatdım sat. Bəni yəpamadı, Bə, mən gətmədim. Bəni utanmadın. Bə utanmadın. Mənə deyirsən ki, maşını mən onun üçünəm və monitor qolcu hamı ilə danışırsan mənə. Bə bu maşını niyə gətiraxşay? Mən əgər ərizə yazsam ki, sən mənim general Davernosman istifadə edib mənim 50.000 yə maşını satırsan. Mənim nömrəm, nömrəm kimə satırsan? Nömrəm burındadır. Nə tə burındadır? Qalasan pəncərə var üstün. Xəbər şudur, mən 311-əm. Fəbriyo. Sən ərazı almaq istəmirsən? Nə? Sən ərazı. Bra 011-i sürəcəm. Mənə gətirərsən maşını, bonus verərəm sənə. Ümid edirəm ki, məsələni lazımi qurumlar diqqətə alıb problemin həllinə çalışacaqlar. Bu arada səsləndirilən iddialarla bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.